Salam əziz dostlar, Babat debatdayıq. Mən Kamran Həsənli və bugünkü qonağımız Vətəndaş və İnkişaf Partiyasının sədri Əli bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm. Əli Əliyev və onu da deyim ki, Əli bəy, sizi gözləyirik biz proqramlarımızda. Çünki doğru analizlər verirsiniz. Tamaşaçılarımız da səbirsizliklə gözləyirlər və Azərbaycandakı situasiya çox qəribə bir məqama gəlib çıxıb. Musiqidə belə termin var. Diminuendo və crescendo. Crescendo yəni yuxarı və səs güclənir. Diminuendo üzü aşağı getməkdir. Müharibə dövründə bizdə siyasi düşüncə, vətənpərvərlik, gələcəyə ümid, ümumiyyətlə bir milli düşüncə crescendo ilə getdi və pikap fortissimaya gəldi çıxdı. İndi diminuendo da çox kəskindir. Çünki insanlar nəsə hiss eləyirlər ki, nə dəyişikliklər var və hər halda insanların hissiyatı belədir. Əksinə dəyişikliklər pisliyədir. Bu bir təsiratdır, yoxsa yanlış təsiratdır insanların? Əslində, mən bunu siyasi həyatla bağlamazdım. Cəmiyyətin ovqatı ilə çox dəqiq musiqi ilə əlaqəni şərh etdiniz. Mənim fikrimcə, siyasətdəki tonus yerində qalıb. Ola bilər ki, əvvəlki şövqlə deyil, müharibə dövründə olan vəziyyət bir qədər fərqli idi, müharibənin fakturası fərqli idi. Biz ümumilli mövqədən çıxış etməli idik, edirdik də. Cəmiyyətdə bir konsensus yaranmışdı torpaqlarımızın azad olunması ilə bağlı və bu konsensus öz bəhrəsini verdi. Müharibənin qaynar fazasının gedişatında Azərbaycan cəmiyyətinin bütün segmentlərinin dünyanı heyrətləndirəcək vahid mövqeyi nümayiş etdirildi. Mən sizə deyim ki, ola bilər, bizdə iqtidar məqsəd yönlü şəkildə bunun əhəmiyyətini kiçiltməyə çalışır, görməzdən gəlməyə çalışır, amma ölkə siyasi qüvvələrinin, müxalifət və iqtidarın tam olaraq bütöv güc kimi çıxış etməsi dünya praktikasında çox az rast gəlinən haldır. Və məndə olan məlumata görə hətta diplomatik korpus bu vahid mövqeydən də bir qədər əndişələnib. Daim Azərbaycanda dövlətin zəiflədilməsi və yaxud da kənar qüvvələrin udması üçün ölkə daxili siyasi qüvvələrin süni düşmənçi obrazını, mövqeyini formalaşdırıblar. Sanki iqtidarla müxalifət bir-birinə düşməndir. Bu düşmənçilikdən də udan həmişə xarici dövlətlər olub, ayrı-ayrı qruplar olub, uduzan isə xalq olub. Bu baxımdan bu müharibənin gedişatındakı performans bəlkə də ilk dəfə idi ki, Azərbaycanda bu mövqeydən, bu rakursdan görünürdü və həqiqətdə də bunun öz nəticəsi oldu. Ola bilər, biz onu görmürük hadisələrin içərisində. Kənardan ölkənin daxilində müdaxilənin olmama səbəblərindən biri siyasi konsensusun ölkədə hakim olmasıdır. Əlbəttə ki, müharibənin qaynar fazası bitdiyidən sonra siyasi baxışlar nöqtəyi nəzərindən ölkədə haçalanma olmalı idi. Cəmiyyət də faktik olaraq mənim fikrimcə ikiyə bölünüb. Hansı nisbətdə demək istəmirəm, mənə görə daha çox müharibənin nəticələrindən narazı qalanlar olub, təbii ki, onun natamam qalan hissəsindən narazı qalanlar çox olub. Rus sülh məramlarının gəlməyindən narazı? Külli halda təbii ki, torpaqlarımızın azad edilməsi, 7 rayonun bizə qayıtması, əlavə olaraq Şuşanın, Hadrutun bizdə olması, Xocavəndin bir hissəsinə nəzarət etməyimiz, bunlar hamısı çox müsbət hadisələrdir. Təbii ki, bunu bəyənməyən, bunu göz ardı eləyən, bunu pərdənin arxasında saxlamağa çalışan qüvvələr insan deyirlər. Bu baxımdan milləti qürurlandıran və maddiləşmiş müharibə nəticələri kimi bu faktorları, bu torpaqların qayıtmasını hamı müsbət qarşıladı. Heç kəs də bizə minnət qoya bilməz. Bu millət döyüşüb, 11 min qazimiz, 3 minə yaxın şəhidimiz var. Və təbii ki, bu müharibənin nəticələrinin bu keyfiyyətdə, bu genişlikdə olmasının kökündə bizim hərbi siyasi müttəfiqlərimizin rolu böyüdür. Türkiyənin və Pakistanın yanımızda olması, Türkiyənin müasir silah növləri Azərbaycan qələbəsinin təmin edən amillərdəndir. Bu baxımdan, əlbəttə ki, müharibənin 10 noyabr tarixindən sonraki hissəsində bu qələbə faktoru, bu uğur faktoru gözümüzün önündədir, içində varıq. O baxımdan da biz bu məsələyə ancaq müsbət tərəfdən yanaşırıq. Ancaq eyni zamanda bizim bu qələbəmizə kölgə salan, ürəyimizi sona qədər sevinməyə imkan verməyən torpaqlarımızın yenidən işğal altına düşməsidir. Ərazilərimizin 3,2 kvadrat kilometrinin işğal altında qalmasıdır. Laçın dəhlizinin əlimizdən alınaraq düşmən tərəfə bir kommunikasiya vasitəsi kimi verilməsidir.
müharibədən sonraki dövr ərzində 50 minə yaxın erməninin ora gətirilməsidir. Müharibədən sonraki dövrdə müqavilədə nəzərdə tutulmasına baxmayaraq ərazilərimizə 1960 deyil, daha çox rus əskərinin, dəfələrlə çox rus əskərinin gətirilməsidir. Həmin kontingentin 10 minə çatdırılması istəyidir. Bu 60 gün ərzində Azərbaycan ərazilərində Rusiya siyasi rəhbərinin qəbul etdiyi qərarların hakim olmasıdır. Azərbaycan dilinin o coğrafiyadan çıxarılmasıdır. Azərbaycan pulunun o ərazidə işləməməsidir. Azərbaycanın dövlət orqanlarının o ərazilərə girə bilməməsidir. Azərbaycan atributlarının öz ərazilərimizdə olmamasıdır. Çox ciddi faktorlardır və bunu heç kəs göz ardı edə bilməz. Və 10 noyabrdan sonra Azərbaycan ərazisinin bir hissəsi Rusiya-Erməni hərbi birləşmələri tərəfindən işğal edilib. Bu bir faktdır. Kim buna nə deyir? Öz işidir. Fakt deyilsə çıxsınlar, gəlsinlər sizin verişə. Mən istənilən hakimiyyət nümayəndəsi ilə bunu ictimaiyyət üçün, həmin adam üçün deyil, sübuta yetirməyə hazıram. Amma təəssüf olsun ki, onların içərisində bu cürətdə olan adama rast gəlməmişik. 10 noyabr tarixindən bugünəcən mən həmin iddiadayım və hesab edirəm ki, Azərbaycan torpaqları yenidən 30 ildən sonra işğal edilib. Başqa dövlət qoşunlarının Azərbaycan ərazisində olmasının başqa adı ola bilməz. Azərbaycan əraziləri işğal altındadır və bu 60 gün ərzində biz yalnız Prezident Əliyevin də özünün dediyi kimi sülhməramlı adı ilə Azərbaycan ərazisində daxil olmuş silahlı qüvvələrin sülhməramlı missiyasına aid olmayan vəzifələrlə məşğul olmasına şahid edirik. Bu, Azərbaycan ictimaiyyəti narahat etməlidir və məndə olan məlumata görə 11 yanvar görüşündə də Prezident Əliyevə 4 saatlik görüşdə ictimaiyyəti açıqlanmayan, həmin ərazilərin Rus idarəçiliyinə verilməsi ilə bağlı təklif olub, müqavilə olub masanın üzərində müzakirə üçün. Təxminən sizin, Kamran mənim, birlikdə bizim cəmiyyətimizin müşahidə etdiyi Volski idarə üsulu yenidən tətbiq olunmasına təşəbbüs göstərilib. O cümlədən həmin ərazilərdə Rus pulunun işləməsi, həmin ərazilərdə Rusiyanın hakim olması, hegemon olması kimi müddaları özündə ehtiva eləyən... Yəni, bir Pridnestrov ödətmək istəyirlər orada. Ondan betəri. Ondan da betər bir versiya hazırlamaq və həyata keçirməyə nail olublar. Prezident Əliyevin təpkisi nəticəsində bu versiya havada asılı vəziyyətdə qalıb. Əslində, o görüşdən sonraki atmosferdə də həm mətbuat konferansında, həm iki tərəfli görüşdə biz gördük ki, münasibətlər gərgindir. Həm Prezident Əliyev gərgin idi, həm Putin gərgin idi, hətta o qədər gərgin idilər ki, iki tərəfli görüşdə bir-birinin üzünə baxmırdılar. Bu çox ciddi diplomatik nüansdır. Bu belə amillərə diqqət yetirmək lazımdır. Bədən dili ilə də Putin ayaqlarını tez-tez hərəkət elətdirirdi. Gərgin idi, gərgin idi. O, əsəb göstəricisidir, həkim kimi deyirəm bunu. İnsan mərkəzi sinir sistemi nəyinəsə məşğul olanda ətraflarla periferik sinir sistemi ilə o cür qeyri-iradi hərəkətlər eləyir. Bu baxımdan mənə elə gəlir ki, həm də görüşün keçirilmə şəraiti də bizim diqqətimizdən yayınmamalıdır. Görüş otağında Azərbaycan Respublikasının bayrağı yox idi. Yox idi. Azərbaycan dövlətinin atributları oraya gətirilməmişdi. Bu da imperatorların hətta heykəli vardı arxada. İmperator heykəli vardı, Rusiya gerbi vardı, bizdən oğurlamış iki başlı qartal gerbi, bir də ki, üç Rus trikoloru var idi otağda. Bizdən yoxsa Bizanslar? Bizanslar da bizdən oğurlamışlar. Bizanslar da bizdən götürüblər. Dediyim ondan ibarətdir ki, həmin danışıq otağında da, ondan sonraki mətbuat konferansında da divara yapışdırılmış parçada ancaq Rus gerbi görünürdü. Bu deməkdir ki, görüşün təşkilatçı tərəfi Azərbaycan və Ermənistanı dövlət kimi qəbul etmir və mən çox təəssüf edirəm ki, bizim dövlət təmsilçimiz bu şəraitdə danışıq keçirməyə razılıq verib və həm masanın ətrafında əyləşmək protokolu, həm görüşün keçirilmə yerlərində bayrağımızın, atributikamızın olmaması Azərbaycan dövlətçiliyindən Rusiya tərəfdən göstərilən münasibətdir. Bu baxımdan biz belə nüanslara diqqət yetirməliyik, biz bu nüanslardan narahat olduğumuzu ifadə etməliyik və dövlət təmsilçilərimizə də bu məsələlərdə diqqətli olmağa çağırmalıyıq. Bilirsiniz ki, 2 gün sonraki İslamabad görüşündə də Ceyhun Bayramovun oturduğu otaqda bizim bayrağımız yox idi. Bu dövlət atributu dövlətin... Vərişə çevrilir yavaş-yavaş. Çox xoşa gəlməyən vərdişdir, çox xoşa gəlməyən vərdişdir. Vaxtilə İranda tərsinə asırlar bayrağımızı yazırlar. O da bizə həqarət idi, o da bizə həqarət idi. Onu neynirsiniz? Siz, Kəmran mən, bu məsələləri yaxşı bilirsiniz. Bilirsiniz ki, bizim Şaquli Aslan bayrağımız qanunvericilik səviyyəsində, yəni Nazirlər Kabinətinin imzaladığı bir qərarla başayaq asılıb.
Yəni oradakı prinsiplər, doğru. Oradakı prinsiplər tərs olub, tərs qoyulub və İslamiyyət Azərbaycanda birinci dövlət prinsipi deyil, bayraq prinsipi deyil. Biz soldan sağa oxuyan, əlifbaya malik olan xalq kimi birinci türkçülük, ikinci müasiri, üçüncü isə bizim mənsub olduğumuz. Bayrağımızda onsuz elədir, birinci oluyor. Üfüqü Aslanda elədir, amma Şaqül Aslanda bu tam olaraq dəyişdirilib. Mən elə şübhə eləmirəm ki, biraz belə geçsə, yəqin ki, üfüqü bayrağı da dəyişəcəklər. Bu münasibətdir. Biz ona imkan verməliyik, kimsə ona dəyişir. İmkan verməyən isə gərək üfüqü bayrağı yerinə qayıtır, Şaqülü bayrağı yerinə qayıtaraq. Onda bizim nəyisə deməyə haqqımız olar. Bu baxımdan cəmiyyətin təpkisi olmalıdır. Mən dünən Şuşa səfərini müşahidə etdim. Çox maraqlı açıqlamalar oldu. Hadisə öz-özlüyündə böyük hadisədir. Yəni biz ötən ilin xüsusən fevral may aylarında həyasızcasına Cıdır düzündə meydan sulayan erməni tərəfinə bu səfərlə cavab verdi. Bunun özünü müsbət qiymətləndirmək lazımdır. Ancaq mən narahat olduğum məqamlar var. Bunu dilə gətirməliyəm. Yazıda saxlayın sözü bu narahat olan məqamlar barəsində. Mən onu bir axt dediyim o Diminoyan da məsələsini deyim sizə. Əhvalın insanların, xalqımızın əhvalının bu gün düşmüş halda olduğu məqamdır ki, yəni prezident, dövlət başçısı. Biz bu məqamı axı ömür boyu gözləmişik Şuşadadır. Ondan əvvəl də deyir yaxı Cıdır düzü alınsın, Allah qoysa orada konsert də verildi. Amma mən görmürəm ki, insanları belə çox sevindirsin bu məqamlar. Çox böyük belə vətənpərvərlik hissi ilə, camşanlıq hissi ilə, belə qələbə hissi ilə yaşasınlar. Elə bir sıradan olan bir hadisə idi. Siz indi narahat olduğunuz məqamları söyləyin. Bəlkə elə o məqamlar da insanların da şuur altı düşüncəsində. Bəli, bu Şuşa səfərində də yəqin ki, mən əvvəl onu deyim ki, elə sizin qaldırdığınız məsələdən Azərbaycan xalqı çox ayıq xalqdır. Yəni, buna heç kəsin şübhəsi olmasın. Biz müharibənin gedişatında bir daha, mən şəxsən ictimai fikirlə, ictimai düşüncə ilə, ictimai münasibətlər sistemi ilə, ölkənin siyasi həyatı ilə, cəmiyyətin siyasi proseslərə münasibəti ilə mütəmadi və gündəlik uzun illərdir məşğul oluram. Bu müharibə bir daha sübut etdi ki, Azərbaycan xalqı vətənpərvər xalqdır. Azərbaycan xalqı düşmənə münasibət məsələsində bir mənalı mövqeyə malikdir. Torpaq məsələsində bir mənalı mövqeyə malikdir. Bu həm döyüşən əskərlərimizin, evladlarımızın, bu həm Azərbaycan ordusunun bütövlükdə göstərdiyi, nümayiş etdirdiyi mövqe ilə bağlı. Azərbaycan cəmiyyətinin sıravi üzvlərinin əskərə, orduya göstərdiyi münasibətlə üzə çıxdı, təzahür etdi. Yəni, Azərbaycanda hamı əlindən qopanı, ürəyindən qopanı, canından ayrıla biləni bu millət yolunda qurban verməyə hazır olduğunu bildirdi. Analar, atalar evladlarını qurban dedilər bu millətə. Bu gözümüzün qarşısında oldu. Bu baxımdan mən hesab eləyirəm ki, bugün Azərbaycan cəmiyyəti əksərən bu günləri qələbə kimi ruh yüksəkliyi ilə qeyd eləmirsə, deməli, bu ağıllı xalqın, bu pragmatik xalqın, bu düşünməyi bacaran və qərar verməyi bacaran xalqın çox ciddi gəldiyi nəticələr var. Müharibə dövründə şücaət nümayiş etdirmiş millətə müharibədən sonra başa düşmür demək yanlışdır. Mən sizə bir məsələni deyim ki, 10 noyabrdan sonra cəmiyyətdə bir çaşqınlıq var idi, təxminən 20 gün ərzində. Hakimiyyət müxalifətin, mətbuatın bir hissəsini, gücü çatan hissəsinin ağzını qapadı, Rusiyanın əleyhinə danışmağa imkan verilmədi. Çox az sayda adam Azərbaycanda hadisələrin obyektiv qiymətini verməyi bacardı. Bunu rəsmi sənədlərə köçürdü, beynəlxalq təşkilatlara ünvanladı və mütəmadi olaraq imkanı daxilində olan mətbuat orqanlarından, ictimaiyyətlə, kommunikasiya imkanlarından bu mövqeyi cəmiyyətlə bölüşə bildi. İndi cəmiyyətimiz hadisələrin üzərindən kər keçdiyidən sonra nəyin necə baş verdiyinin fərqindədir. Azərbaycan xalqının mütləq əksəriyyəti hesab edir ki, Azərbaycan əraziləri yenidən işğal altına düşüb, Rusiya həyasızcasına Azərbaycan torpaqları işğal edib, düşmən tərəfi müqavilədə göstərilməsinə baxmayaraq ərazilərimizdən çəkilməyib, müqavilənin 9-10 noyabr tarixində imzalanmış müqavilənin 4-cü bəndində Rusiya qoşunlarının Azərbaycan ərazisinə gəlməsi ilə paralel olaraq, yəni adekvat simmetrik olaraq Azərbaycan ərazilərinə rədd olub getməli idilər. Bugün də bizim ərazilərimizdə 20 minə yaxın erməni silahlısı var. Yəni bu Azərbaycan xalqında heç bir halda məmnunluq yarada bilməz. Dünən bizim prezidentimiz Cıdır düzündə deyir ki, Azərbaycanın ərazi bütövlüyü bərpa edilib. Amma prezidentin eskortu, özü Rusiya hərbi
qüvvələrinin müşahidətinə Şuşaya qədər gedib. Mən sual edirəm. Məndə olan məlumat belədir. Bəli. Ola bilər yanlış məlumatdır. Amma mən maraqlanmışam, sən demə. Bizim Azərbaycan cəmiyyətinin məlumat verilmədiyi səbəbindən elə bir təəssüratı var ki, güya qırmızı bazar, qanla aldığımız qırmızı bazarda Şuşa kəndi, Şuşa kənd yaşayış məntəqəsi də Azərbaycanlılarda idi, biz almışdı oraları. Bəli, yadımızda da mızı. İndi məlum olur ki, həmin ərazilər ermənilərə qaytarılıb. Mənim məlumatım belədir. 90-cı ildəki oyunlar desin davam edir. Bu oyun deyil, bu bizə haqqında məlumat verilməyən ərazi mübadiləsi məsələsidir. Və mən hesab edirəm ki, əgər bizim ölkənin rəhbəri Rusiya və o qondarma Artsaxın bayraqları dalalanan ərazidən keçərək bizə məxsus olan və fəxrimiz olan Şuşaya gedirsə, bu hadisə öz-özlüyündə mən dediyim ki, böyük hadisədir. Amma bu faktın özü, bu şəraitdə həmin Şuşaya getməyimiz təbii ki, Azərbaycan ərazilərinin bərpa olunmaması və Dağlıq Qarabağ münaqişəsinin bitməməsinin əlamətidir. Üzr istəyirəm, Əli bəy, əyərlərim o Şuşa kənd də qaytarılıbsa ermənilərə, deməli ki, Qırmızı Bazar ərazisi filan damısı ermənilər əlindədir. Onda Şuşa bir anklav kimi qalır ortada. Anklav da faktik olaraq anklav. Yollarda da gəzəyik biz Füzulidə. İndi mən o məsələni, yani bildirsən... o məsələni araşdırıram. Bu gün eşitdim. Bura gəlməmişdən bir saat əvvəl mənə dedilər ki, Qırmızı və Bazar və Şuşa kənd ermənilərin nəzarətindədir. Mən bu məlumatı bilmirdim. Hələ iddia da etmirəm ki, bu həqiqətən belədir. Amma bu məlumat həqiqətdirsə, bu verilən mənə xəbər doğrudursa, onda təbii ki, bizim millət kimi narahat olmağımıza dəyər və sizin o xalqımızın ürəyinin sevinmədiyi, gözünün gülmədiyi səbəbi də bax bu amillərdən formalaşır. Biz millət olaraq 3000-ə yaxın şəhid vermişik. Məgər bizim şəhidlərimiz bizim Xankəndindən, Qırmızı Bazardan, Şökətdən geri çəkilməsi üçünmü şəhid olmuşdular? Bu müharibəni başlatmışdıq. Hətta görün, həyasızlıq bəzi adamlarda o yerə gəlib çatıb ki, bu müharibənin danışılmış müharibə olduğu Azərbaycan cəmiyyətinə duyurulur. Bunu deyənlər də var. Müharibəni dayandırmasaydıq, üzərimizə Rusiya gələcəkdi, bəyanatıyla bizi qorxutmağa təşəbbüs göstərənlər var. Var millət vəkilləri danışırdı. Millət vəkilləri var, onların arxasında duran nazirlər var. Bu düşünülmüş siyasətdir. Bu Azərbaycan xalqının ruhdan salınması və gözünün qırılması üçün növbəti təbliğat kampaniyasının tərkib hissəsidir. Bunu qətiyyətlə rədd etmək, şiddətlə qınamaq lazımdır. Bu adamlar casusdular, bu sözləri bu mövqeyi ifadə edən adamlar. Bu adamlar Azərbaycan xalqının maraqlarına xidmət etmirlər. Heç yeri gələndə, heç Azərbaycan Respublikasının prezidentinin də mövqeyinə uyğun deyil bunların mövqeyi. Bunlar tam tərsi də əslində. Bunlar prezidenti onda ittiham edirlər ki, prezident Putinlə danışaraq 3000 nəfər şəhidimizin verilməsi üçün oyun oynayıb, bunu deyirlər. Və görün, Azərbaycan hakimiyyətinin uzun illər apardığı siyasət və bu cür casus düşüncəli insanların Azərbaycan parlamentinə, hökumətinə, nə bilim, biznes elitəyə, başqa sferalara, elmi elitəyə, ədəbiyyat, mədəniyyət elitasına yerləşdirilməsinin axırı budur. Həlledici məqamda Azərbaycan xalqı dövlətçiliyinin taleyi ilə bağlı ölüm-dirim çabası verdiyi zamanda bu adamlar düşmənçiliyi ilə məşğullar bu xalqla. Güya bu xalq və deyir ki, Putin razı olmasaydı, görün nə deyilir bu tribunalardan, görün bu televiziyalar qarşısında Azərbaycan xalqına satqıncasına hansı fikir püskürdülür. Deyirlər ki, Putin icazə verməsəydi, biz Şuşanı ala bilməzdik. Putin icazə verməsəydi, biz bu rayonları ala bilməzdik. Bu yenə də Azərbaycan şəhidlərinin ruhunun təhqir olunması faktıdır. Bir de Sovet dönəmindən qalan psixologiya var, qul psixologiyası. Bu adamlar... Korkak psixologiyası. Bəli. İnsanların isə biz komentarda oxuyduk. Eşit düz deyirlər də, bu elə adamlar da var. Onlar istəyirlər ki, o adamları gəlir, marginal insanlar tezdən qaldırsınlar, tezdən onları. Mən gücləri çatmayacaq. Bilirsiniz, bu millət yetkinlik imtihanını verdi bu müharibənin 44 günündə. Sübut elədi ki, bu millətin evladları, bu hökumət, bu hakimiyyət uzun illər əlindən gələn etdi ki, bu xalqı sındırsın. Bu xalqın döyüş qabiliyyəti olmadığını bütün dünyaya göstərsin, nümayiş etdirsin. Çalışırlar, çox çalışırlar. Böyük müşavirələrdə, ölkə miqyasında göstərilən müşavirələrdə xalqa deyildi ki, 150 nəfərdir də, hə? Şey, o səfərbərliyə yazılan. Bu xalqın aşağılanması münasibəti idi. Səhvçiyin 30 min adam gəldi oraya. Ondan əvvəl isə meydana 60 min, 70 min insan yığılmışdı. 100 min deyilən 60 min, 70 min insan yığılmışdı. Bu müharibənin gedişatında bizim hərbi komissarlıqların önündə növbələr var idi. Ermənistanda cəmaatı tutub gətirirdilər. Maşınlara salıb orduya cəlb edirdilər. Azərbaycanda könüllü sürətdə insanlar gedib orduya yazılırdılar. Bu həmin millətdir. Bu millət yetkinlik imtihanını verdi.
Heç kəs buna heç nə deyə bilməz, heç kəs bunun gözünü qorxuda bilməz. Sadəcə olaraq bu millətin qarşısında olan adamlar satqınlıq etməməlidir. Demək ki, instruktaj Moskvadan gəlir. Çünki müharibəyə qədər instruktaj gəlirdi Moskvadan ki, bu milləti rüşvətlə, korrupsiyayla, sonra kişiləri incə etməklə, əxlaqsızlıqla, mənəvəsizliklə sındırın qoyurlar. İşsizliklə. İşsizliklə. Onlar özlərinə baxıb özlərinə utansınlar, özlərinə nifrət eləsinlər. Müharibə ərəfəsində gördülər ki, bunların yeritdikləri konsept tamamilə dağıldı. Bizim millət daha çox elə içində qəhrəmanlığı da saxlayıb, igidliyi də saxlayıb. İndi müharibə bitib, bizdə o zəfər düşüncəsi var, zəfər hissiyatı var. Qalib hissi var. Qalib hissi var. Və onu öldürmək üçün bunlar yenidən hücuma keçir. Yəni rus güclüdür. Bax siz elə biz icazə vermişik, siz özünüz qalib gəlməmişsiniz konsepsiyasını yeritməklə. İçəridə də başlayıblar. Bax bilirsiniz insanların necə çox böyük etirazı var. Elə Sosial Müdafiə Nazirliyinə etirazı var. Deyirlər ki, o 190 manatlar da çətinliklə verilir. İcra hakimlərindən bu saat yəqin ki, bu konseptin onlar da daşıyıcılarıdır. Onun Moskvadan gələn konseptin təbii, daşıyıcılarıdır. İcra hakimlərinə şikayət var. Çox da ən çox da Bərdə icra hakimiyyətinin adını çəkirlər. Var mı belə bir şey? Yoxsa bu sadəcə elə köhnə hakimiyyətin özünün apardığı konseptin davamıdır. İndi danışacaq bu kadr siyasəti məsələsində mən bir nüansı da qeyd edeyim ki, siz deyənə. Uzun illərdir Rusiya-Azərbaycanda milli məfkurənin aşındırılması ilə məşğuldur. Bunu siz deyən formada həyata keçirir. İnsanlar üzərində aparılan ideoloji təbliğat vasitəsindən o hibrid müharibəsi deyilən məsələ məhz bu cür xəfif güc vasitəsilə, yumşaq güc vasitəsilə həyata keçirilir. Nə edilir? Rus məktəbləri dəbə mindirilir. Rus məktəbləri Azərbaycanda qondarma elitanın təmsilçisi kimi göstərilməsinə təşəbbüs göstərilir. Və Azərbaycanda rus dillərinə xüsusi bir kastaya aid olması cəmiyyətdə aşılanır. Mən anlaya bilmirəm, Azərbaycanda həqiqətən mi elə bir ata tapmaq olar ki, qızıl sabaları bir ərkəyin qolundan tutub gətirsin qapıya ki, mən bunu sevirəm, mən bunu ailə quracağım. Bu, rus həyat tərzidir. Azərbaycanda rus dilində təhsil almaq, rus mədəniyyətinə təslim olmaqdır. Günlərin birində əgər biz təhsilimizi, ədəbiyyatımızı, düşüncəmizi rus müstəvisinə, rus reisinə keçiricəksə, çox uzaqda olmayan gələcəkdə biz görəcəyik ki, bizim evlatlarımız rus sayağı bu hərəkətləri eləyəcək. Eyni şeyi oğlanlarımız eləyəcək. Təbiidir. Onlar etiraz eləyə bilərlər indi. Çünki deyə bilər, nə danışırsınız? O sektorun heç boş şeydir. Amma tarixi faktlar bunu göstərir. Tarixi faktlar bunu göstərir ki, bu millətlərin tərbiyəsinə, düşüncəsinə sonra isə məişətinə sızan bir davranış tərzidir. Yəni biz ruslaşmamalıyıq. Ruslaşmamağın birinci amili ana dilinin saxlanmasıdır. Ana dildə təhsilin, düşüncənin, ədəbiyyatın qavranılması faktorları kimi təbliğ edilməsi, inkişaf etdirilməsidir. Baxın, ruslar bu qədər siyasət yürütdülər Azərbaycanda. Öz adamlarını gətirdilər, müxtəlif vəzifələrə qoydular, onlara çoxlu pul verdilər. Onların təbliğatı nəticəsində Azərbaycanda rus məktəblərinin sayını, qanunsuz olaraq fəaliyyət göstərən rus məktəblərinin sayını 400-ə çatdırdılar. Dövlət məktəbləri, dövlət var, arxasında dövlət. Azərbaycanda elə bir hal yaranıb ki, Azərbaycanda rus dili bilməyən adamı işə götürmürlər. O adamı dərhal içəri basmaq lazımdır. Sən nə ixtiyarın var ki, Azərbaycanda bu təbliğatı işə götürülmə prinsipində həyata keçirsən? Bu düşünülmüş siyasətdir. Bu düşünərəkdən edilən davranış tərzidir, heç nəyə nail olmadılar. Müharibə başladı, xalq hansı bayraqları astı balkonlardan, eyvanlardan, pəncərələrdən? Türk bayrağını. Bizim yanımızda kim oldu? Türk oldu yanımızda. Yəni, bu genetika çox gözəl elmdir. Bilməm indi onun nə dərəcədə hali soyundan. Bu Mendeli, sonra Vavilovu, Morganın əsərlərini oxumaq lazımdır. Bu belə bir elmdir ki, bu genofondu dəyişmək olmur. Çox mürəkkəb məsələdir. Görün, hakimiyyət uzun illər nə edir? Bizə televiziyadan lazım olmayan informasiyanı sırayır. Televiziyadan məndə formada televiziya dəyişilmir. Dəyişə bilmirlər. Dəyişmək də istəmirlər. Razıyam sizlə. Yəni, bunların idarə eləyən, bu hakimiyyəti təyin eləmiş, müəyyən eləmiş metropoliya imkan vermir dəyişməyə. Nail ola bilmədilər ki, xalqın qəlbində yenə də o Türkiyə məhəbbəti var. Xalqın qəlbində Məhəmməd Əmin qələbə məhəbbəti var, sevgisi var. Xalqın qəlbində ədalət hissi var. Ölkəni ədalətli görmək istəyir. Xalqın içində düşmənə nifrət hissi var. Bunlar nə ediblər uzun illər? Bunlar Azərbaycanda kadr siyasəti vasitəsilə milli adamlara nifrət bəsləyiblər. Milli adamlara millət aşılayıblar. Vəzifələrə qanı qarışıqları qoyublar. Elə adını çəkdiyimiz nazirliyin də bilirsiniz də nənəsi ermənidir.
Familia Munasyan familialı Sahil Babayev Tirey Munasyan kimi yazılır, yazılmalı. Ali Bey, siz bu, biz Kezen Veliçler'de de bu iddiada bulunmuşsunuz burada ve onu da deyim ki İsfendiyar Vahabzade de bu şeyleri deyir. Mənim bazen zenginler gelir ve etiraz edilir ki sizin verilişinizde Ali Bey bizim nenemizin ermeni olduğunu söylüyor. Sahil Babayev'in adına zengi olunu. Yok, bir diğer adamlar adına zengi olunu. Böyle kesin de sizin alternatif olan olunu. Ha, həmin adam... Ve böyle bir iddia varsa, məncə bu adamlar ya gelip cevap vermelidir ya da sizi məhkəməyə vermelidir. Mən deyimsin. Mən deyimsə, bu Sahil Babayevin nənəsinin Baxşəliyeva Lusiya, deyəsən Sergey qızı, səhv etmirəmsə, dünyasını dəyişib, o Bərdə Şəhər Kisaylı Məktəbinin İngilizdir müəlliməsi olub. Qızlıq familiyası Munasyandı o adamın. Bu Göfər Baxşəliyev vardı ya, onunla əmin uşağıdırlar. Və biləsiniz ki, o Baxşəliyevanda ermənilərə gedib çıxan kökü var. Əslində, Nikol, tamaşaçılarımızı deyək, bəzi məqamlarda insanlar bizə etiraz edirlər. Nənəsi erməni olmaq bu cinayət deyil. Mən bu dəqiqə deyim. Amma nənəsi erməni olub hakimiyyətdə və iqtidarlı olmaq. Mən Azərbaycanda 30 min milliyyətcə erməni olan vətəndaşımız var. Biz istədiyi istəmədiyi bu adamlar bizim millətin bir hissəsinə çevriliblər. Onsuz da orada o tərəfdəki ermənilər bunları şortuvas deyirlər. Yəni türkləşmiş erməni deyirlər. Qalsınlar, yaşasınlar. Bu adamlara dövləti idarə eləmək tapışırmaq olmaz. Bu rəsmi deyilməli olan, heç gizlədilməməli olan bir punkt olmalıdır, tələb olmalıdır işə götürülmə mərhələsidir və bu ilə xüsusi xidmət orqanları məşğul olmalıdır. Bu adamlar parlamentə düşə bilməzlər. Heç mən demirəm, onların insani hüquqları tapdalansın. Seçkili vəzifələrə təyin olunanda onlar çıxıb deməlidirlər ki, mənim nənəm erməndir. Mən bilirəm ki, xalqım ona səs verməyəcək. Nə təpədəndir, nə qədər qızıl olsun, nə olur olsun, fərq etməz. Onlar yaşamalıdırlar, onlar elmi fəaliyyət göstərə bilərlər, pedagoji fəaliyyət baxmaq lazımdır, hansı sahədə fəaliyyət göstərə bilərlər. Səs verməsə də bilirsən, alt paltarına çıxa bilərdir. İndi o da bir başqa bir problemdir, deyərəm. Demək, hökumətin istəyi olmalıdır. Bu illər ərzində elə olub ki, bu erməyə qarşı laqeybət olan parlamentdə. Tuman altından çıxıb bulan bülütənləri, sonra da özləri çıxıblar, belə çıxırlar. Bu baxımdan Azərbaycanda təyinatlı vəzifələrə işdə adamlar qoyulanda, yəni büdcə sərəncamı kimi vəzifələrə insan təyin olunanda, ayrı-ayrı sahələrə rəhbəri bu adamlara tapışırlanda, təbii ki, bunların 7 dönəmi, arxa dönəmi örgənilməlidir. Baxılmalıdır ki, bu adam erməni yoxsa yox. Bunun sadə izahı var. Biz erməni ilə müharibə aparırıq. Bunun dayısı uşağı, bunun əmisi uşağı, bunun xalası uşağı, bunun nə uşağı, hamısı o tərəfdədirlər. Bu necə biz ilə müharibə apara bilər? Müharibə ərəfəsində mən mətbuatdan açıqlama vermişdim. Mənə hər yerdən məlumat gəlir. Müdafiə Nazirində vacib idarələrin birinin rəis mavini anası erməni idi. Demişdim onu, mən efirdən demişdim onu. O adamı xüsusi xidmət orqanlarından qovmuşdular, sıfırlamışdılar biografiyasını. Onu Müdafiə Nazirində işə götürmüşdülər o adamı. Özü də strateji yerə, kəşfiyyat şöbəsinə. Burasında dedim, hələ birinci dəfə də deyirəm, amma deməmişdim. Ağla gəlməz bir şey. Başqa müdafiə nazirində erməni əsrli adamlar var. Mən demişəm, nazirin özün köməkçisi var orada. Yoxlasınlar, görsünlər, onun dayıları haradadır, qadın xeylağıdır. Hələ belə deyilsək, o adamlar doğrudan sizə qarşı iddiam irəlisəsində. Söhbət ondan gedir ki, bax, bu Sahil Babayevin nənəsinin erməni olması bir faktı Bərdə bunu bilir. Azərbaycan da bunu bilir. Bu inkar eləyəməz ki, bu da ayıb bir şey deyil, ha. Çıxsın, desin, mənim nənəm ermənidir. Mən deyirəm ki, bu Azərbaycan xalqının bir hissəsidir bu ermənilər. Azərbaycanda türkləşmiş ermənilər, Azərbaycan xalqının bir hissəsidir, konstitusiyanın hüquqlarından istifadə edə bilərlər. Bu nazir ola bilməz. Bu nazir olandan sonra orada başqa bir şöbə müdür var, onu da təyin edilmək, məlum olur ki, onu da nənəsi ermənidir. İndi ona görə bizim etirazımız bu adamların vəzifələrə təyinat almasıdır. Mənim alternativ olan adam Elnur Allahverdiyev. O, Sloveniya vətəndaşı, ikili vətəndaşlığı var idi bunun. Qanunla bir mənalı şəkildə qadağandı bunun namizəd olması. Başqa dövlət qarşısında öhdəliyi var bunun. Bu adam Azərselin rəhbəridir, Kontaktomun rəhbəridir və böyük biznes sahəsi var. Həmin seçki gedən dövrdə mənə dedilər ki, bunun nənəsi ermənidir. Yazmışdılar mənə Facebookda. Mən əhəmiyyət vermədim. Mən o məsələ barədə bir dəfə də olsun iddia qaldırmamışam. Sonra
Bizim hörmətli şairimiz, mərhum şairimiz Bəxtiyar Vahabzadə, mənim çox hörmət elədiyim oğlu İsfəndiyar Vahabzadə efirdən bu məsələni səsləndirdi. Ona isnad elə, o məlumatlı adamdır. O dedi ki, onların qohumlarından kimsə hardası xaricdə səfir idi, işte, dəqiq onun şəxsi işini oxumuşdu. Dedi ki, hə, bu adamın erməni qohumluğu var. Mən yenə də deyirəm, bu zəng eləmək lazım deyil. Bir dəfə çıxıb efirdən elan eləsin ki, İsfəndiyar müəllim yalan deyir. Mən indi həmin adam barədə keçən dəfə burada verişdə məsələ qaldıranda İsfəndiyar müəllimə istinad eləyib qaldırmışam. Əslində biz keçən dəfə bizim verişdən sonra mənə xəbərlər çatdı, adamlar mənə xəbər çatdırdılar ki, Əli bəy yalan danışır. Yəni bizim verməyə... Bir dəqiqə. Mən birincisi mənbəni göstərdim. Sahil Babayevlə bağlı məlumatlar mənim özümdədir. Yəni o adamın rəhmətliyin başdaşı da var məndə, o adlar Baxşəliyeva. Sahil Babayev nə yox, mən bu hə, bu adamla bağlı mən ünvan göstərəm. Deməli kanal 13-də çıxışı zamanı İsfəndiyar müəllim bu məsələni açılıb, sonra mən şəxsən soruşmuşam, onu deyib elədir. Var bu məsələ. Çıxsınlar desinlər ki, erməni deyil də. Niyə telefondan zəng eləyib deyirlər? Məncə debatə gəlsə yaxşı olar. Publik adamdır. Elə burada gəlib sizin desə, siz bunu deyirsiniz. Bax, gəlsə bura. Yəni bilirsiniz nədir? Sənədlər nə sübut edəməlisiniz? Mən bilirsiniz bu adamlar gəlsin, bunlar siyasətçi deyillər. Mənim etirazım bu adamı ora təyin eləyənlərədir. Axı, bu təyinatlı deputat vəzifəsi tək o deyil ki, başqaları da təyinat aldı. Məsələn, bu susdu. Deputat artıq siyasətçi olmalıdır. Bu susdu. Axı, Musa Bəyov çıxdı, nə dedi? Dedi ki, türklərin, türkəlilərin Azərbaycan münaqişəsində tərəf olması, sülhməramlı olması erməniləri incidər. Bu heç olmasa ağzına su alıb dayanır. Obislər danışırlar ki, bunlar ermənidən betərdilər o danışanlar. Başa düşürsünüz? Yəni, əgər ölkədə normal bir seçki olmuş olsaydı, ölkədə keçirilən seçki nəticəsində həqiqətən də kimsə parlamentə seçilmiş olsaydı, mənim onun haqqında nəsə deməyim yersiz olardı. Bu adamlar təyinatlı adamlardır. Mən indi Avropa Məhkəməsində müraciət eləmişəm. Onun Sloveniya vətəndaşı olması ilə bağlı, onun seçkiləri saxtalaşdırması ilə bağlı yüzlərlə fakt var əlimizdə. Video materiallar var, yazılı materiallar var, seçici siyahları var, saxta əlavə seçici siyahlarına salınmış adamlar var. Bir məntəqədə 230 nəfərdən artıq adam əlavə siyahıya daxil edilib. Bu adamlar hamı bilir ki, ölkədə tək 17-ci dairədə olmayıb ki bu. 125 dairənin ola bilər 4-5-ində saxtakarlığın miqyası kiçik olub. Yerdə qalanda total saxtakarlıq olub. Rayonlarda, meydanlardan qovulan adamlar parlamentə əyləşdirilib. Bilmirsiniz bunlar, görmədiniz bunları video. 20-ci il parlament seçkilərinin nəticələrinin maraqlı cəhəti ondan ibarət oldu ki, ağıllı telefonlar bu seçkinin gedişatını tamamilə dəyişdilər. Dünənki burada debatda da biz əslindən təklif edirik ki, parlament yenidən seçilməlidir. Parlament çoxdan buraxılmalıdır. Bir dəfə buraxıldı, tozuqdur, amma təzədən dalı qayıtdı. Qeyri-adekvatlar yəni təyin olundular ora. Nədən gedir söhbət? Bilirsiniz, burada heç kəs bu məsələyə fərdi məsələ kimi baxılmamalıdır. Mən o Allahverdiyevlə heç bir əlaqəm filanım yoxdur. Heç həyatda bir dəfə uzaqdan görmüşəm onu. Gəlib, məntəqədə olmuşam, gəlib, dönüb çıxıb getmişəm. Yəni hamı bilir ki, bu adam kimə bağlıdır, kim onu parlamentdən, nələr məsələn ki, mən açıq danışım, kimin kruqundadır, kimlə işləyir, kimin pullarını fırladır, kim onu parlamentə təyin edib, ola adını deyərəm mən. Çətin deyil mənim üçün. Mənim heç bir qadağan filanım yoxdur. Onu debatda bir-birinizə deyərsiniz, sadəcə bu erməni məsələsində sadəcə etiraz var. Söhbət ondan gedir ki, mənim etirazım təyinat olduğu halda parlamentə, niyə məhz erməni əsilləri tapıb təyin edirlər? Nazir vəzifəsinə, parlamentə, başqa yerlərə, niyə? Niyə bu ölkənin qanı təmiz adamları yoxdur? Yəni bunlar təyinat eləyirlər. Buraxın xalqın ixtiyarına. Görün xalq erməni qarışığını mı seçir, yoxsa milli adamı seçir? Müəyyən eləyə də görün. Bunlar ölkədə normal seçki keçirməyə imkan vermirlər. Ona görə millətin əhvalı bu günləri dediyimiz kimi. Əlbəttə ki, əlbəttə ki, bu millətin övladları gənə də şəhid olur. Bu millətin övladları gənə də əziyyət çəkir. Gənə də qazilər diqqətsizlikdən şikayətlənirlər və onlara müavinət pulunu kim verməlidir? Sahil Babayev. Nənəsi erməni olan bizim qazimizə, bizim şəhid ailəmizə himayə eləməlidir. Eləyər, ürəyi yanar bu adamın, yanmaz. Nə deyirlər, sizlər inanmıram mən bu adamlara. Baxın, bu adam nə edir? Bu ilin başlanğıcından uzun illər təqaüd almış adamlar hamısının təqaüdünü kəsir. Xəstəlikləri sübut olunmuş müvafiq həkim komissiyalarında, müvafiq başqa yerlərdə. Sübut olunmuş adamlar illərlə təqaüd alırlar birinci qrup əlilliyi, ikinci qrup əlilliyinə görə. Bu adam gələn kimi ləğv eləyir. Araşdırıcı yox. Aylarla bu araşdırılma davam edir. Kimdir bu təqaüdü kəsilən adamlar? Pensiyası, müavinəti kəsilən adamlar? Bir böyrəyə götürülmüş. Bir ayağı kəsilmiş. Onun arasında ciddi problemləri olan. Və bütün sənədlərlə təsdiqini tapan.
Nə vaxta qədər davam edəcək bu adamların xalq üzərində bu eksperimentləri? Çıxır nə deyir? Çıxır deyir ki, mən bu qədər pul qənaət eləmişəm. Bunlar prezidentə xoş gəlmək üçün xalqın ehtiyac içində yaşayan insanı təqaüddən məhrum eləyirlər. Sonra gedirlər bir malada salmaq üçün prezidentin qabağında özlərini şirin salırlar. Azərbaycan məmurluğu budur. Bunların deməli birinci qrup əlilliyə görə soruşulmalıdır. Hardan qənaət eləmisiniz? Nədən qənaət eləmisiniz? Vermişsən, sən onu xərcləməlisən millətə. Bəs salam da. Burdan qənaət lazım. Bu 190 manatı niyə vermədilər? Nə qədər insan şikayət göndərir mənə ki, mənim qonşum maşını da var, işi də var, qazancı yeri də var, obyekti də var öz adında olmayan. Ona 190 manat verirlər, ailə üzvlərinin ikisi üçün 190 manat alır, mənə vermirlər 190 manat. Araşdırma yoxdur. Peki o adama 190 əvəzinə 140 verirlər ola bilər ona görə. 50-si qənaətə gedir ona görə. Söhbət ondan gedir ki, söhbət ondan gedir ki, bu sahədə çox ciddi problemlərimiz var. Bu sahədə həqiqətən də baxın, ölkədə 2 milyon işsiz var. Təbii ki, bunu da Sahil Babayevin üstünə yıxmaq olmaz. Burada artıq iqtisadiyyat nazirinin problemləri var, başqa sahənin problemləri var. Ümumiyyətlə iqtisadiyyatın yönləndirilməsində problem var ki, ölkədə 2 milyon işsiz var. Bilirsiniz, təxminən 4 milyona yaxın insan ölkədə yoxdur. Bunların bir qismi Rusiyada, bir qismi Ukraynada, bir qismi Avropada. Bunlar gedir, biz özümüzləri görürük. Özümüzləri görürük. Yaxşı yerdə qalan 6 milyon insan əmək qabiliyyətinin sayı nə qədərdir ki, ölkədə 2 milyon nəfər işsiz kimi qeydiyyatdan keçib? Total işsizliyi var. Total işsizliyi var. Baxın, gəlin, biz şəhərdə böyümüş adamıq da. Yadınıza salın, o Moskva prospekti boyu nə qədər zavod fabrik var idi? O keçmiş Əzbəyov metrosu ətrafında nə qədər sənayə sayısı var? Gəlin, sayaq, gəlin. Xəta metrosunun yanında. Dəniz limanı vardı, dəniz limanı var və dəniz limanı yanında bax, dondurma zavodu var idi. Var idi. Böyük bir müəssisə idi. O tərəfdə çuloçin fabrikası, corab fabrikası var. Bəli. Dunkin adına yazıcıdır. Bəli. Sonra bu tərəfdə çay fabrikası vardı. Var idi. Bu tərəfdə ayaqqabı fabrikası vardı. Bəli. Biraz keçin irəli İliş adına zavod vardı. Biraz irəli keçin şüşə zavodu vardı. Şüşə zavodu sonra vardı. Sonra lampa zavodu lampa vardı. Zavodu vardı. Balaca bir ərazi. Şifir zavodu var idi. Şmit Leitner Şmit zavodu bəli. Vardı. Bir ərazi. Bak, içinde... elektroştamp var idi. İndi heç biri yoxdur. Hamısının yerində Navastoyka var. Navası ev, yani, ev var. Boş kalmış evlər var. Bak, sual olunur. Bu hökumət İndi təzə layihəyə başvurur. 250 milyon dollar vəsaitə, 250 milyon dollar vəsaitə yeni bank binası tikirlər. Hmm. Artıq qərar verilib. Pul yığmaq üçün təzə bina lazımdır. 250 milyon dollar pul 450 milyon manatdan artıq vəsaitdir. Bəli. Bu günlər mənə zəng elədilər. Mən deyirəm də səhər yerdə mənə məlumat gəlir. Mənə danışdılar ki, bu yeni bankın tikilməsi avanturası hələ 2000-in əvvəllərində var idi. Hmm. Və o dövrdə məşhur iş adamı var, Hacı Seyfəlinin qardaşı Sabir Məhəm var. Onun həmin o ərazidə olan torpağı alınıb, 3 hektar yarım torpağıdır. Və həmin dövrdə o neft fondunun rəhbəri olan Mövsümov da səhv etmirəmsə, onun qardaşı Şahin Mövsümov O binanın tikilməsinə məşğul olmadı və Belçikalılar o binanı tikməli idilər, müqavilət onlarla bağlanmışdı. 2000-ci illərin əvvəlində? 2000-in əvvəllərində. Deyir, 2009-a qədər bu proses, bu məlumatı şifa almışam. İndi dəqiq deyil, dəqiqli olmasını da yoxlayacağım təbii ki. İnsaydır arız var da yəni ki, inanılmış iddia, etibar adamdır, o sistemdə işləmiş adamdır. Və deyir ki, o dövrdə 115 milyon manat dollar 78 qəpiyonda pul xərclənmişdi. Torpağın alınmasına və digər xərclərə. Binanın layihələndirilməsi və başqa. Baxın, bu binanın tikilməsi üçün artıq o deyilən iddia olunan məlumatlara görə 115 milyon pul xərclənib. Yenidən 450 milyon pul xərcləmək haqqında qərar qəbul olunub. Mən Facebook səhifəmdən Rusiyanın, Ukraynanın, Norveçin, İsveçrənin mərkəzi banklarının binasını paylaşmışam. Deməli, İsveçrənin bugünkü mərkəzi bankının binası bizim köhnə, yadınıza gəlirsə, o Nəsimi heykəlinin arxasında olan bina mərkəzi bank kimi yerləşirdi. O mərkəzi bankdan biraz böyüdü, bir mərtəbə böyüdü. İsveçrədə dünyanın ən böyük pul mənbəyi. İsveçrədə mərkəzi bankın valyuta ehtiyatları 1 trilyon dollardır. 1 trilyon dollar. Mən bu məsələni 19-cu ildə qaldırmışam avqust ayında ki, belə bir plan var. Azərbaycanda mərkəzi bank üçün bina tikməyə təşəbbüs göstərirlər, korrupsiya layihəsidir. Etməyin, etməyin bunu. Xalq, yecələr, xalq yazıqdır. Özür dilerim, bu məqamında. Bu günlərin bu... Mən o vaxt məsələni qaldıranda o vaxt İsveçrənə müqayisə eləmişdim. İsveçrənin 19-cu ilin avqustunda valyuta ehtiyatları 750 milyard dollar idi. Bu günlər üstündən il yarım vaxt keçib 1 trilyon dollardır.
Çox böyük. 1 trilyon dollar. Bizdən də balaca deyil. Bugün Norveç'in, yox bizdən balaca deyil, İsveçlərin 10 milyon əhalisi var. Hələ bizi boyudadır. 10 milyon bizi boyudadılar. Norveç 5 milyon əhalisi var. Onlar kimisi var. Norveç'in mərkəzi bankının binası təxminən bizim bankın silində tikilmiş müasir binadır. Amma ondan kiçikdir və başqa cürdür. Başqa silində tikilmiş binadır. Norveç'in pensiya fondunun, onlar bizim neft fonduna adekvat olan, onlarda pensiya fondu var. Ehtiyatları sizin fikrinizcə nə qədərdir? Valla bu İsveç'in deyilmez, orada da 2 milyar, 2 trilyon olardı. 1 trilyon 200 milyar dolardı. Onların bu cür təmtaralı tikinti qərar vermək fikirlərinə gəlmir, ağıllarına gəlmir. Deməli ki, o neftin qiyməti düşəndə bu pandemiya dövründə Norveç'in pensiya fondu təxminən 200 milyarda yaxın pul itirdi. 200 milyar. İndi axırda pul o qədər artıq qalır ki, insanların kartında pul ödəyirlər Norveçdə. Bu xəbərlər gəlir. 200 milyar itirmişdilər. Deməli o 200 milyardı da qaldırdılar, 800 milyarda düşmüşdü. O 200 milyardı da qaldırdılar bu 9 ay ərzində. 1 trilyona çatdırdılar. Sonra da 1 trilyonu 200 milyarda yenidən qazandılar. 1 trilyon 200 milyard. Bu işlər hamısı şəffafdır. Xalq hamısının xəbərləri var. Saniyə bə saniyə Kamran müəllim, girirsən Norveçin neft fonduna, saniyə bə saniyə pul necə dəyişdiyini, dövlətin gəlirlərini necə dəyişdiyi saniyə bə saniyə onlayn izlənilir. Yenə bizim kimi. Təxminən. Gəlin müqayisə edək onu. 1 trilyon İsveçrədə, 1 trilyon 200 milyard Norveçdə bizdə nə qədər ki? 6 milyard. 6 milyard yarım təxminən bizim valyuta ehtiyatımız var. 6 milyard. Deməli oturduqları bina azdır. Baxın. Heçəmiz 60 milyard. İndi mən sizin müqayisə üçün Sovet dövründə müqayisə edeyim. Bəli. Azərbaycanda bizim Mərkəzi Bankın Sovet dövründə 81 filialı olub. Elmar Üstamova buradan deyirəm, aç qulağını eşit. 81 filialı olub. Mərkəzi Bankın. Mərkəzi Bank dediyim o qiymətli kağızlar binasına verildi sonra sərəncamına. Həmin iki mərtəbəli binadan idarə olunub. 81 filial. Bugünləri Mərkəzi Bankın səhv etmirəmsə 5 yoxsa 6 filialı var. 5 yoxsa 6 filialı var. Bunların binalarına baxın. Əsəbindən gülürəm siz. Bunların binalarına baxın. Yeni tikilmiş bina, Heydər Əliyevin heykəli ilə üzbəüz olan yeni bina, hansındakı əyləşirlər mərkəz ofis. Qiymətli kağızlar agentliyi ləğv edildikdən sonra o binada təhvil verilib bunlara, bunların sərəncamındadır. Montin qəsəbəsində təcili yardımın arxasında bunların əlavə bir binası var, pul saxlanıcı binası var. Çox böyük binadır, möhtəşəm binadır. Üstə gəl bunların cəmi 5 yoxsa 6 filialları var. Səhv edirəm 81. 81. Orada 4 milyon əhalimiz vardı. 4 milyon əhalimiz vardı. Bu gün 6 filial var. İndi fikir verin, diqqət yetirin. Deməli 81 filialı idarə etməyə 1-2 mərtəbəli bina bəs eləyir. 5-6 filialı idarə etməyə deməli, nə bilim, indiki 12-13 mərtəbəli var, yerləşmir. Və özlə deyim ki, bu mən mütəxəssislərlə maraqlandım, bu binanın həm saxlanç qismi, həm onun müasir texnologiyalarına nəzarət mexanizmləri çox gözəl işlənib, bağlı avadanlıq gətirilib ora. Yəni, bu avadanlığın buradan sökülüb, harası aparılması özü böyük xərcdir. Mən anlaya bilmirəm ki, kvadrat metri 6500 manata başa gələcək. Bina, bu Elmar Üstamovun nəyinə lazımdır? O binanı hələ işçi ilə yığmaq, yerləşdirmək lazımdır. Yəni o qiymətə başa gəlməyəcək də, kağızlı qiymətə başa gələ bilər. Mən kağızlı olanı deyirəm. Hələ kağızlı olanı deyirəm. Kağızlı olanı deyirəm. Təbii ki, o qiymətə başa gəlməyəcək. Məsələn, Rusiya 145 milyonluq ölkədir, 140 milyonluq ölkədir. Rusiyanın mərkəzi bankı bizim Şəhriyar klubu var. Ondan böyük deyil. Onda balacadır orada. Bəli, bəli. Bəli. Orada da İsveçrə qədər pul yoxdur, Norveç qədər pul yoxdur, amma Rusiyanın hər halda Azərbaycanla müqayisəsi. Siz ümumdaxili məhsulun həcminə baxın. Azərbaycandan Rusiyanın ümumdaxili məhsulu təxminən həcm etibarilə, yəqin ki bir, indi qarasına deyirəm, 25-30 dəfə çox olar. Deməli, binada 25-30 dəfə bizinkindən böyük olmalıdır. Məntiqlə elə olmalıdır. Ukrayna kimi 45 milyonluq ölkənin mərkəzi bankının binası 1934-cü ildə tikilib. 34-cü ildə iş tikilən binada əyləşirlər. Mən anlaya bilmirəm, bunlar nə məsələdir? Aydın məsələdir ki, bu korrupsiyadır. İndi maraqlı başqa tərəfidir məsələn. Baxın, Azərbaycanda qaziyə pul verməyə pul tapılmır. Şəhid ailəsinə 11 min pul verirlər, cəmi 11 min pul verirlər. Ermənilərdən az verirlər, səhv eləməmsə bizdə qan pulu 11 min manatdır bizdə. Zavod fabrik tikmirlər. Sual olunur. Sən bu 450 milyonu apar zavod tik, bu insanlar geçsin orada işləsinlər, ailələrinə pul aparsınlar, ölkədən beyin axını olmasın, ölkənin istehsal potensialını yüksəlt. Elə bir kimsə bunlara zavod fabrik tikməyə istehsal qadağan edib. Kimsə qadağan edib. Özləri qadağan ediblər, neçin? Onu da izah edəcəm.
Bunlar, mən hesablama apartırdım, bizim iqtisadi qrupun üzvləri maraqlı bir hesablama apardılar. Əgər Azərbaycanda hər bir şəhid ailəsində, biz təkliflə çıxış eləmişik əslində, bu bir daha o təklifi səsləndirim. Hər bir şəhid ailəsindən 100 min manat pul ayrılsa, bu üst-üstə 280 milyon manat pul eləyir. Cəmisi. Cəmisi. Yəni bankın binasının yarısı qədər, təxminən yarısı qədər. Yerdə qalan vəsait, o tikintiyə ayrılmış vəsaitin yerdə qalanını hər qaziyə 15 min manat ayırsalar, 15 min manat ayırsalar, bütün o 450 milyon pulu əhatə eləyə bilərlər. Bir dənə binanın... Şəhid ailələri ilə bağlı nə təklif eləmişik biz? Yanaşma müxtəlif ola bilər. Bizim təklifimiz belədir ki, 50 mini saxlayırıq banklarda depozit kimi. Oradan gələn gəliri ayda 10% ilə hesablasaq, 10% ilə hesablasaq, hər şəhid ailəsi ayda 500 manat pul ala bilər. 50 mini də nəqd şəhid ailəsinə vermək olar ki, bugünkü şəraitini, həyat şəraitini yaxşılaşdırsın. Çünki şəhid olanlarımızın əksəriyyəti kəsib ailələrdən olan insanlardır. Bir nazir evladı gördünüz orduda? Yox, görmədim. Bir biznesmen evladı gördünüz orduda? Ola bilər təsadüfü gözümüzdən yayınsın. Amma dövlət vəzifələrində çalışan, dövlət vəzifələrini tutan, parlamentdə əyləşən bir nəfər də adam evladını orduya göndərmədi. Yiyəndə qaymaq bunların, ayran xalqın, çölə atacaqdılar, onsuz da verirlər xalqı. Hələ bir şey deyir onların verdiyi. Amma müharibə ölmək lazım olanda, yaralanmaq lazım olanda, torpağı müdafiə eləmək lazım olanda, bunların. Bunlar qabaqdadır. O xalq gözləyirdi ki, müharibədən sonra bu məqamlar dəyişiləcək. Düzdür, bir-iki nəfər də həbs eləyiblər bu xalçıçılıq. İndi danışar o barədə, o da maraqlı sahədir. O da maraqlı sahədir. Biz nə təklif edirik? Biz təklif edirik ki, bu 100 mini verəndə şəhid ailəsində, 50 mini ki, bankda saxlayırsan, 50 min Azərbaycanda, deməli, 2800 nəfərin təxminən 140 milyona yaxın vəsait qalır bizim banklarımızda. O bankların işgüzar fəallığı yüksəlir. 140 milyon pulu banklara yatırandan sonra, ona dövlət zəmanəti verdiyidən sonra, sığortası verdiyidən sonra, 10%-dan o bank pulu götürdüyüdən sonra, biznesmenlərə o pulu 15%-dan, 17%-dan da verə bilər. Bugünləri 25-30%-dir real olaraq. Yani çarx əriləniləcək, çarx əməlli başa əriləniləcək. Ölkədə işgüzar fəallıq yüksələcək, ölkədə biznes mühiti dəyişəcək, ölkədə həmin bu şəhidlərin pulu ölkə iqtisadiyyatına hərəkətə gətirəcək. Bunlar nə şəhidə verirlər, nə qaziyə verirlər, nə biznes çarxını hər dədirlər. Bir dənə özləri yeyirlər. Yiyirlər, özləri yeyirlər. Sonra başı gözəlləşirlər. Özləri yeyirlər. Deməli, baxın. Deməli, nə şəhid ailəsinə verirlər, nə qazı ailəsinə verirlər, nə bu məsələdə zavod fabrik tikilməsinə qərar verirlər. Müharibə iştirakçısına 80 manat təqaid verilir. Bu, ölümlə gedib üzbəyəz olub. Ölümlə gedib üzbəyəz olub. Müharibə dövründə buna 12-15 manat pul verdilər günlə. 12-15 manat pul verdilər bunun günə. Bu, hər günü ayağını minanın üzərinə qoya bilərdi. Düşmən gülləsi buna para bilərdi. Günlə 12 manat pul verdilər. Ailəsi qaldı burada acacına. İşindən oldu getdi ora. Buna 12 manat. Ailə də qaldı 12 manatın ümidinə. Diqqət yetirin. Bu, xalqa olan münasibətdir bu iqtidarın. Zavod tikmir, fabrik tikmir, şəhidə vermir, qaziyə vermir. Ancaq korrupsiya layihəsinə buraxır. Kim inanır ki, Azərbaycanda kvadrat metr 6500-ə başa gələ bilər? İnanan var buna. Deməli, bu Milli Bankın, indi rəqəmlər əlimin altında deyirik, Sungayıtda, Qubada, Yevlaqda, Gəncədə, Biləsuvarda tikdiyi binalar var, filial binalar var. Bir neçə son 10 ilin içində tikilib. Deməli, səhv eləmirəmsə, Sungayıtdakı binanı 16 milyona başa gəlib. Kim mərtəbəli binadır? Maksimum deyir, onun tikintisi 4 milyon, 4 milyon yarıma başa gələ bilər. 18 minə, 16 minə, 12 minə, o milyona daha doğrusu, üzr istəyirəm. 18 milyon, 16 milyona, 14 milyona, 15 milyona, 12 milyona, Qubada, Gəncədə, Biləsuvarda bunlar həmin ofis binası tikiblər. Hərçənd ki, o binanın tikilmə xərci 2 dəfədən, 3 dəfədən çox ola bilməz. İndi bunun bir mavini var, adı yadımda dör, qaldı bloknotumda. Deyir, bunun Elman Rüstamovun özünün təxminən deyir, 1 hektara yaxın bağı var Bilgəyədə. Bu mavin də gedib deyir, onun yanında bir bax tikib, görməmişəm, indi söz şahid. Yarım hektarda alardı, bir də o... Bilmirəm nə qədər, deyir, ancaq evin qabağındakı fontanın qiyməti 100 minlərlədir, qranitdən yonulmuş fontandır. Bunlar artıq Azərbaycanda tamamilə əndazəni itirmiş kateqoriyadır. Bunların hamısı içəri getməlidir. Qırğızistan prezidenti bildiniz nəyinədir? Qırğızistan prezidenti, yeni seçilmiş prezident xalqa müraciət elədi. Və oligarxiyə müraciət elədi, 2 gün sizə vaxt verirəm. Malınızı, mülkünüzü, əmlakınızı, oğurladıqlarınızı keçirin dövlət fonduna. Nə yaxşı olar? Keçirdim yani. Söz. İnşallah yani hakimiyyət deyişsə, bizdə də eyni şey olacaq. Bəs bunlar hakimiyyəti niyə vermirlər? Bunlar niyə ölkədə normal seçki keçirmirlər? Bunlar ölkədə xalqı niyə işsiz qoyurlar, zavod fabrik tikmirlər?
Çünki Azərbaycanda insan çörək dalıca qaçmalıdır. Səhər evdən çıxanda fikirləşməlidir ki, mən axşam evimə o malı necə aparacağım? İnsanlar qazanc yerinə malik olmamalıdırlar. Gündən günə bu hökumətin beyinləri oturup fikirləşir ki, bu insanların boğazından pulu necə kəsim? Bunun aldığı əlillik təqaüdünü necə kəsim? Bunun iş yerlərini necə qapayım? Bunun qazancını necə alım? Bunun vergisini necə artırım? Bunun ölkəyə gətirdiyi məhsulun qabağını necə alım? Bunların fikri zikri budur. Başqa şey fikirləşmirlər bunlar. Biznes bunların əlində olmalıdır. Ölkə idarəçiliyi bunların əlində olmalıdır. İndi də bir müddət keçəndən sonra məlum olur ki, sən demə Azər Xalçanın rəhbəri 3 milyon yarım pul oğrayıb. Bunu bir gündə oğrayıb. Cahangir o Beynəlxalq Bankın Hacıyev 20 milyarda yaxın pul oğrayıb. Bunu bir gün içində uğradı. Mən Beynəlxalq Bankın idarəçiliyinin maraqlanmışam içərdən nətərdir. Ölkədən 1000 dollardan artıq pul hərəkət eləyəndə dərhal mərkəz var, orada xəbər çıxır. Dərhal. Dərhal bilirlər ki, bu pul hara getdi, hardan gəldi. Ölkədən 20 milyard pul çıxarılıb. Görməyiblər bunu. Necə görmədilər? Bu iynə zatdır, gizlədi, qoydu cibinə apardı. Bunun arvadının orada 4-5 milyardlıq əmlakı var. 4-5 milyard. Bəli, Britanlar elan elədilər bunun oradakı vəsaitini. Hə, bu bir gün içində oldu bu. İndi həbs eləyiblər bu şeyi, keçmiş mətbuat Vüqar Səfərini. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi. Dövlət dəstəyi. Bu jurnalistlər uzun illərdə bağırırlar, səslərini ucaldırlar, məqalələr yazırlar. Deyirlər ki, bu evlər satılır cəmaata. Kimsə məşuqəsinə, kimsə katibəsinə, kimsə sürücüsünə jurnalist adıyla ev alır verir. Eşitmirdilər bunu. Hə? Bu Ələsonovun çetəsindən xəbərləri yox idi bunlara. Necə oldu? Bütün ölkə bildi bunların xəbəri yoxdur. İndi məlum olur ki, bunun ancaq hesabında 6 milyon manat pul var. Müxtəlif valyutalarda 6 milyon vəsaiti var. Ancaq bunun ortaya çıxan bir bank hesabından gedir söhbət. Rəsmi bank hesabında 6 milyon. 6 milyon pul yatırdı. Yaxşı, bu bir gündə yığdı bunu. Bir gündə uğurladı bunu. Bunlar nəyin bahasına yığıblar bu pulları? Üçü də bir bölgənin təmsilçisi. Araşdırırsan bir bölgənin. Bunlar deyirəm də bu bir yerdə eşşək otarmağa gediblər, sonra gəliblər ölkədə bu vəzifələri ələ keçirdiblər. Bu prinsiplə işləyir ölkə. Ona görə ölkə bu kökdədir. Ölkə bunlara o xoş xatirələr yaşadılar. Nobatda çıxartdıqları oyunlar, bu dövlət vəzifələrində oturanda bunlar yığılırlar bir yerə, məzələnirlər. Yadıva gəlir filan tində necə oldu, filan uzunluğuna hara getdi, filan sürünü hara dartdıq apardı. Bu, bunların uşaqlıq xatirələridir. Bu uşaqlıq xatirələrini daşıyıb yetiblər ölkənin rəhbərliyinə. Ölkənin rəhbərində eşşəyi necə otarıbsa, dövləti də o cür idarə eləyir. Uzunqulaq sevənlərin çox vaxtı xatirələri maraqlısı olur. Amma mən sizə deyim ki, bəzən o adi vətəndaş da onların düzəltdiyi bu modellər var. Onu tərifləyirlər ki, gör nə qəşəng binadır bizim Bakı. Tibbdə bir söz nə deyirlər ona? Əlbəttə çox qısadır, çünki vaxtımız bitir. Zoofilik deyirlər onlara, bilməyibiz üçün deyirəm, bu patologiyadır. Hə, bu yəni bu ölkədə zoofiliya bilirəm nə deyim. Hə, o da siz dediniz, mən də o elmi adını dedim. Var çoxdur. Mən başqa mənada sevmək deyirəm. Düzmə də sevmək olur. Uzun qulağa baxıb xarici görünüşə aşiq olmaq. Neysə özünə bilərlər. Hə, dediyim ondan ibarətdir ki, bu ölkədə əgər korrupsiya ilə mübarizə aparsa, bu real mübarizə aparılmalıdır. Bu, misal üçün, iki korrupsiyaları icra başçısını tutublar, olan oğlanlarına keçən həftə vəzifə verdilər ikisinə də, prokurorluqda. Deməli, prokurorluq ataları həbs eləyir, prokurorluq həmin adamların, evladlarının vəzifəyə təyin eləyir. Deməli, DTX nazir mavinlərini həbs eləyir, məhkəmələr nazir mavinlərini ev tutuluğuna bıraxır. Bu olur korrupsiya ilə mübarizə. Belə korrupsiyayla mübarizə olur. Xəli bəy, ölkədə cinayət varsa cəza olmalıdır. Doğrudur, çox ağırdır və bunun daha da ağırlaşdıran məsələ odur ki, bayaq dediyiniz, siz uzunqulaq sevsinlər, siz ceyran sevsinlər, amma bir ucuda gedir hökmən bunu gənədə düşmənə Rusiyaya gəlib çatır. Çünki Rusiya üçün çox önəmlidir ki, mümkünsə bu məsələyə qısaca bir münasibət bildirim. Kadr məsələsindən danışasıydı. Bu illər ərzində Azərbaycanda hakimiyyətin bu kökdə olmasının səbəbi Rusiyadan bu adamların gətirilməsidir. Ələsonova baxın, harada təhsil alıb? MQ-da. Vüqar Səfəri harada təhsil alıb? Rusiyada. Rövnəq Abdullayev harada təhsil alıb? Rusiyada. Kəmaləddin Eydarov kimi iş ortağıdır Şoyğunun. Bu məsələlərin hamısının Rusiyaya gedib çıxması və Rusiya təyin elədiyi kadrdan Azərbaycanı bu kökə qoyması təsadüfi məsələ deyil. Burada bir qanun uyğunluğu var və bu qanun uyğunluğun özünün də arxasında Rusiyanın imperiya maraqları durur. Və Azərbaycan xalqının sındırılması, kasıblaşdırılması, ölkədən qovulması və sonradan torpaqlarının istila edilməsi hamısı Rusiya siyasətinin nəticələridir ki, biz bunun acı dadını
dadmaqda davam edirik və təəssüf olsun ki, bu Azərbaycan dövlətçinin özü üçün də çox böyük təhlükə yaradır. Mən azadlıq və müstəqillik uğrunda bizim mübarizəmiz davam edəcək və bu mübarizədə uğurlar arzu edirəm həm sizə, həm də əziz xalqımıza, əziz millətimizə uğurlar arzu edirəm. Savaş davam edəcək. Savaşsız millətlər formalaşmır, əziz dostlar və savaşda qazanılan zəfərlər, qalibiyyətlər bir millət, yeni millətlər doğurur dünyada. Sizin də, yəni ki, millət olaraq, yəni bizim millət olaraq hələ missiyamız böyükdür və bugünkü missiyanız isə bizim kanalımıza abunə olmaqdan ibarətdir. Tələsin, əziz dostlar, like-ları bol edin, like-ları. Orada belə işarə var, o tez. Çətin deyir ki, bir dənə düyməni basırsınız. Bol edin ki, Əli bəyin də sözünü bütün millətimiz eşitsin, daha çox insan eşitsin. Təşəkkürlər edirik sizə. Tanrı sizi qorusun.